Salam, dəyərli müəllimlər. Mən Gülnar Əmrağova. TAIMEN, yəni Təhsildə Araşdırma və İnkişaf Mərkəzinin Azərbaycan dili üzrə təlimçisiyim. 13 illik pedaqoji fəaliyyətim var. Hazırda TAIMEN-la yanaşı, təhsil müəssisəsində də fəaliyyət göstərirəm. Eyni zamanda pedaqoji fəaliyyətim dövründə abituriyentlərin hazırlığı ilə də məşğul olmuşam. Bakalavr təhsilimi filologiya ixtisası üzrə Gəncə Dövlət Universitetində almışam. Bir neçə önəmli təlim və konfranslarda iştirak etmişəm. Bilik və bacarıqlarını artırmaq, yüksək nəticə əldə etmək istəyirsənsə, sən də peşəkar müəllimlərlə birlikdə TAIMEN-da bizimlə hazırlaş.